Necəsiniz? Salam verirəm. Hoş gördük əmirci, sağ olun. Xalın ayağın arxındasın orada. Necəsiniz? Vəziyyətin çəkilir. Həmişə azadlıqda bək. Çox sağ ol, ayağınızı da tatlar. Ölvi, necəsən? Vay, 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 vay. Əhəl, nə var, nə yox, əhəl. Keyfin əhvalı. Bizim burada fəaliyyət mütəcəsiniz. Sağ ol, necəsən? Şümraldır, ayıq. Nəhayət, Orxan Əyyubzadə azadlıqda. Təbrik edirik. Bütün dustaqların qapısı. Allah bütün bizim dostlarımıza, qardaşlarımıza, necə deyərlər, bütün dustaqlara azadlıq qismət eləsin. Həqiqətən də içəridə bu cür, belə deyək də, vətən millət üçün içəri düşmək şərəf verdiyi kimi azadlıqda da vətən millət üçün daha yaxşı rifah üçün gəzmək daha şərəflidir. Ona görə də bütün hamıya azadlıq arz edirəm. Rəşadətə, Rəşada, Üzeyrə, Əbdülə, sonra Ömərə, İlkinə, bütün, ümumiyyətlə bütün dustaqlara azadlıq arz edirəm. Allah olan hər birinin qapısını açsın inşallah ki. Azadlıq. Ümumiyyət düşünmüşdür. İndən sonra neynəmək fikirləşirsiniz? Nə planlar var? Nəsə plan? Birinci... Birinci təhsillə bağlıdır, çünki təhsilsiz gələcək həqiqətən də yoxdur. İkinci planımda necə əvvəl davam eləyirdimsə, yenə də hər halda o formada davam eləyəcəyiz dostlarımızın, əqidədaşlarımızın yanında. Əfi gözləyirdiniz ümumiyyətlə? Ümumiyyətlə, inanmırdım əflə bağlı, mən bu əfə düşəcəm, amma düşdük, hər halda düşdük. Gözləsəydə, gözləməsəydə düşdük. Yəni, gözəl addımdır. Yəni, bu əfin 101 nəfərin daha da artırılmağı lap gözəl olardı. Bircə dəqiqə üzr istəyirəm. Mənim dayım. Vəzifələr, ən çox da artdığım adamlardan biri sağlam. Heç nəyə görə yox, sən nə elədiyim davalara görə. Alo. Yaxşı olur. Yaxşı olur deyirəm bəy, həmişə yaxşı olur. Hər ikiniz ol, ha. Necəsən? Azra yaxşı, azra uyudur. Allah eləməsin, Allah eləməsin. Ay, Nur bacım, yaxşı olacaq əşək, keçir. Bilsənim, mənə bu qədər çox sizin ev buradır, bəy. Orada bizdə məfə artışıq. Ev üstə köşkünü dəyişiklər gedir, bayım. Əlbəttə, mübadənlər üçün mənimdə. Xas deyərəm, evladım yanımda olsun. Bu iki gündə böyük bir bayram oldu. Yəni, bayramımıza bayram qatıldı. Orxanın həbsdən çıxması. Yer var, burada çıxması. Yəni ki, nə biləm, məncə sevinclərimi hamı ilə bölmək istəyirəm. Gözləyirdim əfi, ona görə fikirləşirdim ki, həqiqətən də Orxanın günahsız olduğu sübut olunmalıdır. Hər bir valideyn kimi mən də sevinirəm oğlumun azad olmağına. Prezident belə bir humanitar addım atıb, xoşdur. Orxan bəyək qeyd elədi, dedi, gələk belə əhlər tez-tez olar, bir də ki, çox adama şamil olar, çox ailələr sevinsin. Sevinmək çox gözəl şeydir. Allah hamıya nəsib eləsin. Saç bayrağı mən şəkilim. Can, tu burada başıma fırlan. Ay, niyə başıma fırlansan? Ay, lazımdır. Yox, heç sən fırlanmayacaqsan. Allah eləməsək. Başı Allahın fırlanacaq. Ya, mən fırlanacaq. Yox, heç nə olur, nələ? İnşallah, qoy rəyəm. Üzüyüm var. Hələ qoy rəyəm.